Mən Leytenant Hüseyinov Məqsəd Faciloğlu, Tovuz rayon Bozaqan kənd sakini. 2016-cı ildə Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinə daxil olmuşam. 2020-ci ildə həmin məktəbi leytenant rütbəsində bitirib, 700 nömrə hərbi hissədə tam komandir vəzifəsində xidmətə başlamışam. Sentyabrın 27-si başlayan Vətən müharibəsində, 2-ci Qarabağ müharibəsində Tərtər-Ağdərə istiqamətdə gedən döyüşlərdə iştirak etmişəm. Bu döyüşlərdə yaralanmışam, sol əlimin 2 barmağını itirmişəm. Buna baxmayaraq mən xidmətimi ordu sıralarında davam etdirdim. Komando hərbi hissəsində bölük komandiri vəzifəsində xidmətimi davam etdirmişəm. Qısas 2 əməliyyat 2022-ci ildə qısas 2 əməliyyatında Kəlbəcər-Cermux istiqamətində düşmən təxribatının qarşısını alarkən xəsarət aldım və bununla da ordu sıralarından ehtiyata buraxılmışam. İndi mənim sizdən xahişim odur ki, mənim ailəmdə anam təhsilli, bacım təhsilli, mən ailə hərbi təhsilli. Mən istəyirəm ki, mənim bir işlə, ailə vəziyyətimin yaxşılaşdırılmasıyla bağlı bir kömək tarix göstərəsiniz. Rayon ərazisində yerləşən icra hakimiyyətinə, rayon ərazisində olan dövlət məmurlarına dəfələrlə müraciət eləmişəm. Ailəmdə olan təhsilli vətəndaşlarla bağlı, özümlə bağlı müraciətlər eləmişəm. Tibb müəssisələrinə müraciət eləmişəm. Bacım tibb təhsillidir. Dəfələrlə müraciət eləmişəm. Deyiblər ki, nəm işinizə baxılacaq. Yəni belə bu sözlərlə məni dəfələrlə işimə baxılmayıb. Neçə dəfələrlə müraciət eləmişəm, işimə baxılmayıb. Bacım tibb təhsillidir. Tibb müəssisələrinə müraciət eləmişəm. Deyiblər ki, 2021-ci ildən bizim tibb müəssisələrinə tibb bacısı ixtisası üzrə mütəxəssis, yəni götürülmür. Tibb bacıları götürülmür. Yəni sizdən xahiş edirəm ki, mənim ailə vəziyyətimdə yaxşılaşdırılmasında kömək tarix göstərəsiniz. İşlə təmin olunmağımızda bizə kömək tarix göstərəsiniz.